Ağlama Sevdam poemasından 7-ci fəsil. Uzun gecələr. Bir daha dönmədi geriyə mehman. O gündən sevdanın üzü gülmədi. Sirdaşı olsa da səssiz gecələr qəlbindən möhnəti silə bilmədi. Gizlətdi dərdini, qaldı tək, tənha. Gecənin qonağı yalqızlar oldu. Zülmünü artırdı uzun gecələr, həmdəmi ay oldu, ulduzlar oldu. Don vurmuş çiçək tək, bükdü boynunu. Bir ilin içində döndü xəzana. Yalvarıb yaxarıb ümid istədi, üzünü tutdu o bəxtin yazana. Axı neyləmişdim mən sənə Allah? Göz yaşım sellənib donub dəryaya. Tökmüsən başımdan qəmi, kədəri. De nədən gətirdin məni dünyaya? Beləcə gileyli olanda sevda, dərdini bölməyə bir kəs gəzərdi. Yuxuya çağırıb sevdalı yarın, süfrəyə neçə cür nemət düzərdi. Gecə xatirələr çözələndikcə təzədən sevərdi sanki mehmanı. Mütləq qayıdacaq deyərdi sevda, yenə axtarardı ümid gümanı. Hərdən də tökərdi yerə boğçasın, baxardı aldığı paya, paxlaya, bu paltar, bu dəsmal, bu da ki üzük, deyərdi, kaş özü taxa yoxlaya. Almışdı bir gözəl məxməri süfrə, salanda masaya yaraşsın bəyə, bir də çox şeylər almışdı sevda kimsədən geriyə qalmasın deyə. Beləcə ümidin itirməz sevda, axşamlar boğçasın töküb yığardı. Sən demə bu boğça qəm boğçasıymış, hər dəfə baxdıqca qəlbin sıxardı. Ötən xatirələr olub həmdəmim, uzun gecələri tənha qalmışam, rəsmini çəkmişəm mən öz bəxtimin, seçmişəm qaranı, fona salmışam, uzun gecələri tənha qalmışam. Quş təki çırpınıb könlüm qəfəsdə, qalmayıb qəlbimdə bircə həvəs də, gözlərim yollarda, qulağım səsdə, dərd məni aparıb fikrə dalmışam, uzun gecələri tənha qalmışam. Gözüm cığır açıb, qəmə bələnib, islanıb yastığım nəmə bələnib, ay qaçıb gizlənib, zülmət ələnib, əriyib tökülən bir şam olmuşam, uzun gecələri tənha qalmışam. Düşmüşəm olova eşqin dili ilə, tökülüb üstümə hicran seli ilə, dərd evi tikmişəm qəmin əli ilə, biçib pərdəsini kədər almışam, uzun gecələri tənha qalmışam, uzun gecələri tənha qalmışam.